Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Emektar mədəniyyət işçisi rejissor Gülsöhrə Şəfiyeva vəfat edib. Bakuvez xəbər verir ki, bu barədə aparıcı Hacı Nuran Hüseynov bildirib. O, sosial şəbəkə hesabında Şəfiyeva ilə fotosunu paylaşaraq onun dünyasını dəyişdiyini bildirib. Fikir əsəb onu xəstəxanalıq etmişdi. Neçə müddətdir ki, vəziyyəti çox ağır idi. Gülsöhrə xanıma nəinki ölüm, heç xəstəlik belə yaraşmırdı. Təəssüf ki, bugün əlimizdən onun ruhuna dualar etməkdən başqa heç nə gəlmir. Bütün gecə doğmaları dua etdi. Hər bir həkim, tibb bacıları onun sağalacağına inanırdılar. Amma möcüzə baş vermədi. Allah sənə rəhmət eləsin, Gülya xanım. Yerin cənnət olsun. Aparıcı onu da qeyd edib ki, mərhumun dəfin mərasimi bugün saat 12:00-da olacaq. Xatırladaq ki, Gülsöhrə Şəfiyeva 1949-cu ildə Bakıda doğulub. 1994-cü ildən Heydər Əliyev Sarayının baş rejissoru olub. 2018-ci ildə prezidentin fərdi təqaüdünə layiq görülüb. Allah rəhmət eləsin.